rahat olup yaranan situasiyada orta yol deyilən bir şey yoxdur. Ya haqqın yanında olursan, ya gücün yanında. Ya öz ömründən kəsir, prezidentin ömrünü calayırsan, ya da bu sənin neçə ildir ömrünü calayanlardan tutub ömrünü aldı, tirilmiş ömrünü gününü geri alırsın. Bilirsiniz, bu günləri diqqət çəkmək istəyirəm. Son vaxtda göstərdiyim Azərbaycan televiziyalarında təbliğat gedir ki, bu Mişahillərin hazırladığı, ilk baxışdan sizə o məntiqli görünə bilər, amma qərəzli bir mövqeydir. Mən güyə 5 il bundan, dünən inqilab baş verəndə mən demokratik hüquqlu bir ölkədə yaşamaq istəyirdim. Mən 10 il bundan qabaq da bunu istəyirdim, 5 il bundan qabaq da bunu istəyirdim. Yəni, heç bir qətdə kim nə fikirləşib, mənim özümün daxilinin xərabatı budur. Kimsə bunu gəlir mənim qulağıma deməyə ehtiyacı yoxdur. Və mən buradan Azərbaycan hakimiyyətə mesaj vermək istəyirəm ki, bir halda ki, siz bizi narkoman adlandırırsınız, yəqin ki, bilməmiş deyirlər ki, narkomanın ağrılarının vaxtı gələndə yerin deşiyindən olsa o iynəni tutub bədənində vurur. Bu mənada bu millətin, bu xalqın da bizim ağrıları soqdan başlayır. Və haradan olur olsun o müqəddəs mərhəmi, o azadlıq, demokratiya mərhəmi, Azərbaycan gənclərinə bir şey demək istəyirəm. Bu gün səssiz qalmaq elə hakimiyyətin yanında olmaq deməkdir. Ona görə mən bu gün siz bütün gənclərə öz apardığı mübarizədə qətiyyətli, ardıcıl və dönməz olmağı arzulayıram. Təşəkkür edirəm.